gavalı turşusunu yedikdən sonra əmin olun ki, hər il hazırlayacaqsınız. Ərzaqların qədərini postun altında yazıram. Sizə qalır hazırlamaq. Bura gedir kal gavalı, sarımsaq, dəfnə yarpağı, dənəvər istiot, giləmərzə. Ən sonunda isə duz, şəkər və uksus. Bir dəfə qaynar suyu doldurub 5 dəqiqə saxlayıb sonra atıram. Duzunu, şəkərini, qaynar suyu və uksusu əlavə edib yaxşıca bağlayıram. Mütləq sınayın. Videonu da qeyd etməyi unutmayın. Hələlik!